Və öz canımız, qanımız bahasına azad etdiyimiz torpaqlarımızda, doğma torpaqlarımızda. Və artıq özümüzə düşməndən hər halda düşmən uzaqlaşsa da tez-tez buranı artilleriya ateşinə tutur, minamiyotlardan, toplardan bura atır. Onun üçün biz özümüzə daldanılacaqlar düzəldirik. Və burada mənim bir neçə əskər yoldaşlarım var. O əskər yoldaşlarım müxtəlif təbəqənin nümayəndələridir. Məsələn, indi yaxınlaşacağım Rəşad müəllim Gəncə şəhərində müəllim kimi işləyir. Halbuki hal-hazırda o arxa cəbhədə olub öz şagirdlərinə təhsil verməli idi, lakin o qələmini atıb, kitab dəftəri atıb, əlinə silah, lapatka götürüb gəlib bizlə bir yerdə vuruşmağa. Rəşad müəllim, təəssüratlarınızı öyrənmək istəyərdik. Hörmətli əziz xalqım, biziniz kimi, jurnalistimizin də qeyd elədiyi kimi, mən bir müəlliməm, tarix müəlliməyəm. İllərdir demək olar ki, mən başqalarının yazdığı tarixi, öz tariximiz olsa belə başqalarının yazdığı tarixi danışıram. Və nəhayət mənə qismət oldu ki, özüm də bu tarixdə iştirak edib, tarixin bir hissəsi olum və tarixi yazanlardan biri olum. Bəli. Və mən bununla qürur duyuram və fəxr edirəm. Şagirdlərimə deyirdim ki, deməli, bizdən öncəki nəsil Qarabağı saxlaya bilmədi. Məlum səbəblərə görə bizim nəsil geri qaytara bilmədi və inşallah sizin nəsil qaytarar. Amma qismət elə oldu ki, bu bizim üzərimizə düşdü, bu məsuliyyət iş bizim üzərimizə düşdü və mən şadam ki, məhz bu halda mən də burada iştirak edib, bacardığım qədər öz köməyimi əsirgəmirəm bu vətənim yolunda, millətim yolunda. Eşq olsun Rəşad müəllim, eşq olsun. Rəşad müəllim də dediyi kimi biz canlı tarix yazırıq. Canlı. Və bu da bizim manqa komandirimizdir, Allah verdi babayır. Hörmətli Azərbaycan əhli, hər şey çox gözəldir, çox mükəmməldir, alınan torpaqlarımızdan xar hazırda. Şərəfsizlər.